Əziz dostlar, dəyərli tamaşaçılar, davam edirəm. Bəyənin, paylaşın kanalda olanlar. Çox xahiş edirəm. Hərəniz bir dəfə bəyənmə işarəsi verin. Rəylərinizi də yazın, yəqin ki, fikirlərinizi səsləndirəcəm. Əli İnsanov deputat olmaq üçün mübarizəyə başladı. Məhkəməyə üstən sabiq nazir Əli İnsanovun məhkumluğu hansı hallarda götürülə bilər? Müsabakon bu mövzu ilə bağlı dostlar bu barada bir yazı hazırlayıb. Yazıda deyilir ki, parlament seçkilərin vaxtı ilə bağlı hələ son qərar yoxdur, amma buna rəğmən bir neçə partiya seçkilərlə bağlı prosesə hazırlıq aparır. Azərbaycanda sonuncu parlament seçkilərini növbədən kənar seçki formasında 9 fevral 2020-ci ildə baş tutub. Konstitusiyanın 84-cü maddəsinin 2-ci bəndində qeyd edilir ki, Milli Məclisin hər çağırışın seçkiləri 5 ildən bir noyabr ayının 1-ci bazar günü keçilir. Qanunvericiliyə əsasən bu ilin noyabrında parlament seçkiləri olmalıdır. Növbəti parlament seçkilərində bir çox partiya liderlərinə seçilmə şansı yaradılacaq. İddia olunur ki, əvvəlki seçkilərdən fərqli olaraq bu dəfə başda Müsavat Partiyası olmaqla bir çox partiya sədrləri parlamentdə görmək mümkün olacaq. Əlbəttə, hazırda Milli Məclisdə olan partiya sədrlərindən birincisi olmaqla qalanlarına yer əvvəl kimi şərait yaradılacaq. Bununla yanaşı, müsabat lideri kimi İsa Qəmbərdən tutmuş Pənar Hüseynə qədər çoxları mandat alma fürsəti veriləcək deyə iddiada bildirilir. Konstitusiyada ağır cinayətlərə görə məhkum olmuş şəxslərin seçkilərdən namizəd olmasına qoyulan qadağanın sabiq Səhiyyə Naziri Haqq Ədalət Partiyasının sədri Əli İnsanovun parlament seçkilərində iştirakına əngəl ola biləcəyi bəllidir. Sabiq nazir yalnız o halda iştirak edə bilər ki, bəraət qazansın, məhkumluğu üzərindən tam olaraq götürülsün. Əks halda hazır ki, konstitusiya müvafiq olaraq onun parlament seçkilərində namizəd olmasına məhdudiyyət var. Bəllidir ki, sabiq nazir əfvə azadlığa buraxılsa da bu onun bəraət alması demək deyil. Bəraət yalnız məhkəmənin qərarı ilə verilə bilər, yəni hər hansı madda ilə ittiham edilən insan əməlində doğrudan da cinayət tərkibi olmuş şəxsin qanunu pozması barədə sübutlar yoxdursa, həmçinin bu məsələ amnistiyaya da aiddir. Amnistiyada da bəraət üçün əsas deyil. Şəraitin dəyişməsi ilə barəsində cinayət işinin ittiham verilməsi də qanunda nəzərdə tutulur. Ancaq bu da hələ həmin adamların bəraət alması anlamına gəlmir. Bir də cinayət işinin qaldırılmasından sonra müddətlərin keçməsi ilə qədər şəxslərin məhkumluğu götürülə bilər, amma məhkumluğun götürülməsi də həmin adamın bəraət alması demək deyil. Cinayət məcəlləsinə əsasən şəxslər cinayət törətdikdən sonra cinayətin kateqoriyasına uyğun olaraq cəzanın çəkdiyi müddətdən başlayaraq müəyyən olunmuş müddətə qədər üzərində məhkumluq daşıyır. Yəni azadlıqdan məhrum etmə cəzası almayan şəxslər cəzanı çəkib qurtardıqdan sonra bir il keçirsə, böyük ictimai təhlükə törətməyən və ya az ağır cinayət törədən şəxsin cəzanı çəkib qurtardığı gündə 3 il keçirsə, ağır cinayət törətmiş şəxs cəzanı çəkib qurtardığı gündən 6 il keçirsə, xüsusilə ağır cinayət törətmiş şəxs cəzanı çəkib qurtardığı gündən 8 il keçirsə, bu zaman məhkumluq onlar üzərindən götürülmüş sayılır. Məlum olub ki, Əli İnsanov artıq məhkəməyə müraciət edib. APA xəbər verir ki, sabiq nazir məhkumluğun üzərindən götürülməsi ilə bağlı məhkəməyə ərizə verib. Yaxın günlərdə onun müraciətinə baxılacaq. Qeyd edək ki, Əli İnsanov 2005-ci il oktyabr 20-sində Milli Məclisdə seçkilər ərəfəsində hakimiyyəti zorlarla keçirmək və kütləvi ixtişaşların təşkilinə hazırlıq kimi ittihamlarla həbs edilib. Sonradan ona qarşı vəzifə və iqtisadi cinayətlər törətməkdə ittihamı da irəli sürülüb. Məhkəmə tərəfindən Əli İnsanov 11 il müddətinə azadlıqdan məhrum edilib. Azadlığa çıxmağına az qalmış Əli İnsanova narkotik vasitələrin dövriyyəsi, cəza səhmə müəssisəsində və ya istintaq təcridxanasında saxlanılan şəxs tərəfindən qadağan olunmuş əşyaların hazırlanması, saxlanması maddəsi ilə yeni ittiham irəli sürülüb. 2016-cı ildə yeni ittihamlarla həbs müddəti 7 il 5 gün artırılıb. Prezident İlham Əliyev tərəfindən 2019-cu ilin mart ayında imzalanan əfv sərəncamı ilə Əli İnsanov azadlığa buraxılıb. Əli İnsanovla bağlı hansı qərarın veriləcəyi maraq doğurur. Əziz dostlar, yəqin izlədiniz, dinlədiniz. Baxın, adamın maddələri, adamın həbslə bağlı. İndi sizə, dostlar, bunu şərh edəcəm. Əvvəlcə Tofiq Yaqublu ilə də bağlı bir məlumat var. Tofiq Yaqublu. O məlumatı da diqqətinizə çatdıraq. Ondan sonra bu mövzunu
qısaca da olsa şərh edəcək. Demək dostlar, Tofiq Yaqublu ilə bağlı məhkəmə yeni qərar verdi. Milli Şuranın üzvü Tofiq Yaqublu barəsində həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması barədə yenidən vəsatətə baxılıb. Bu gün Nəriman Rayon Məhkəməsində hakim Gültəkin Əsədovanın sədrliyi ilə keçirilən iclasda qərar elan edilib. Qərar əsasən vəsadət təmin edilməyib. Qeyd edək ki, Tofiq Yaqublu Cinayət Məcəlləsinin 178.3.2-ci dələduzluq külli miqdarda ziyan vurmaqla törədildikdə, 320-ci rəsmi sənədləri, dövlət tərtiflərini, möhürləri, ştampları, blankları saxtalaşdırma, qanunsuz hazırlama, satma və ya saxlama sənədləri idarə etmə, 320.1-ci hüquq verən və ya vəzifədən azad edən vəsiqəni və ya digər rəsmi sənədi istifadə etmək məqsədi ilə saxtalaşdırma və ya qanunsuz hazırlama, yaxud da bu cür sənəd satma, habelə eyni məqsədlə Azərbaycan Respublikasının saxta dövlət tərtifini, ştampı, möhürü, blankı hazırlama və ya satma və 320.2-ci bir məcəllənin 320.1-ci maddəsində göstərilmiş bilə-bilə saxta sənədlərlə istifadə etmə maddələrlə ittiham edir. Əziz dostlar, bundan əvvəl Əli İnsanovda, daha Əli İnsanovda o maddələrə baxıram. İndi adam istəyir ki, yaşınımı vaxtında parlamentdə təmsil olunsun, deputat olsun. Valla, mən bu insanları başa düşə bilmirəm ki, bax, bəlkə, əziz dostlar, siz başa düşüb mənə izah eləyəsiniz, mən başa düşmürəm. Bax, indi Əli İnsanov Tofiq Yaqublu ilə bağlı danışdıq, Allah qapısını açsın, Allah kömək olsun. Düşdürəm ki, Azərbaycan dövləti, Azərbaycan iqtidarı bir humanist bir addım atar. Yəqin ki, Tofiq Yaqublunu azad edər. Hər halda Tofiq Yaqublu dostlar çox radikal müxalifətçidir, onu da deyim, çox radikaldır. Hətta statuslarında dövlət başçısının ünvanına sərt tənqidlər səsləndirir, onu da mən deyim. Amma hər halda ümid və bu mənim arzumdur ki, Azərbaycan müxalifəti ilə iqtidarı bir-birinə can deyib can işitsin. Amma Azərbaycan iqtidarı ilə Azərbaycan müxalifəti arasından Rusiya dövləti elə bir qurt yağı keçirdi dostlar, qurt yağı. Yəqin ki, siyasi qurt yağı. Bu hamısı zarafatdır, amma əslində həqiqət olur ki, Azərbaycan müxalifəti ilə iqtidarı yola getmir, bir-birin həzm etmir. Çox maraqlıdır, niyə dostlar? Çox maraqlıdır. Dostlar, Əli İnsanovla bağlı sizin fikirləriniz var. Siz, məsələn, Əli İnsanov, belə deyək də, Əli İnsanovun da tərəfdarları var, elektoratı var. Yəni, mənsub olduğu bölgədən də daha çox, biraz da millətçidirlər o, yəni onun fanatları. Çünki Əli İnsanov özü də regioncu, açıq deyirəm, regioncudur. Həm nazir olanda, həm də türmədə belə yatanda, oturanda, yəni o yerlilik prinsipləri heç vaxt o əl çəkməyib. Demirəm, Əli İnsanov ideal adamdır, o birilər pis, yaxşıdır, nə bilim, Əli İnsanov pisdir, bu birilər yaxşıdır, amma əlbəttə, yəni öz elin, obasın, kəndin, rayonun sevmək, niyə ona regionçılıq deyirlər, onu da bilmirəm, amma dostlar, Əli İnsanovda həqiqətən də barıtı çoxdur, regionçılıq barıtı çoxdur, ona görə də Əli İnsanov türmədən çıxandan sonra İqtidarı da narahat edən mövzulardan biri də o idi ki, o elektoratı ələ almaq. Amma bilmirəm, iqtidar o elektoratı ələ ala bildi, yoxsa yox. Həb partiyası, Haqq Ədalət Partiyası, ada baxı, Haqq Ədalət Partiyası. 80 yaşdan sonra deputat olub neynəyəcəsən, əlim əlim. Və Əli İnsanov vəziz dostlar, amma yaxşı həkimdir. Məsələn, 80-85 yaşlı insanlar var, adlarını demirəm. Məsələn, ciblərindən elə bir nəsə çıxardıb qəbul edirlər. Deyirəm, bu nədir, deyir, bizə bunu o vaxt Əli İnsanov məsləhət görmüşdü ki, məsələn, müxək, adlarını demirəm adamlar, amma mənə deyiblər, onda sizə deyirəm ki,
müxəttən istifadə edənlər var. Sonra başqa bir dərmanlar var. Əli İnsanov özü də maşallah sağlamdı. Hər halda əziz dostlar, Əli İnsanovun bəzi o reseptlərdi buradan sizə ötürürəm ki, siz də ondan istifadə edin ki, uzun ömürlü olasınız. Əziz dostlar, dəyərli tamaşaçılar, Qüdrət Həsənqulyevdən çox maraqlı bir açıqlama var. Yəqin o açıqlamanı mən sizə deyəcəm, amma hələ ki başqa bir mövzular var. Qüdrət Həsənqulyev dostlar tənqid edib Türkiyəli deputatı və Türkiyəli deputatdan sonra kim Rusiya dövlətinə nota vermək lazımdır və o şəxslər həbs olmalı. Çox maraqlı bir mövzudur, dostlar, onu bircə biz təhlil edərik. Amma ondan əvvəl deputatdan bir açıqlama var. Deputat deyir ki, dostlar, mövzu çoxdur, çox xahiş edirəm.